Visi Champion Şəmkir komandası paytaxtın Dinamo klubunu qəbul edib. Meydan sahiblərinin heyətində yeni futbolçular diqqəti nə qədər cəlb edirdisə, Ruslan Abdullayevin olmaması Dinamaya bir o qədər özünsətlisini göstərmişdi. Şəmkir Azərkeşlərinin dəstəyi ilə bu oyunu çox yüksək səviyyədə keçirdi. İl şəqərlərdən hücumatla meydan sahibləri bir-birinin arxasında təhlükəli vəziyyətlər yaratmağa başladılar. 1-ci dəqiqədə müdafiəçi Mehman Yunusovun baş sərbəsti yadda qaldı. 12-ci dəqiqədə İsmail Məmmədovun ötürdüyü topu son anda Dinamonun müdafiəçiləri uzaqlaşdırdılar. 3 dəqiqə sonra isə hesab açıldı. Qırxsanlı legioner Vadrik Varaskeliya qapıya doğru zərbə vurdu, cəlmə meydançasında sağ tərəfdə əla mövqe seçmiş Mahirəliyev isə bu topa yalnız toxunmaq qalırdı. Onun yanaşı o müdafiəçi Müsliq Qəmbərovla mübarizəni də udmalı idi. Beləliklə Şəmkirin hücumçusu bunu məharətlə etdi və hesabı açdı. 27-ci dəqiqədə yenə mehman Yunusov hücuma qoşuldu. Zərbəsi qapının yanından keçdi. 37-ci dəqiqədə ismail məhəmmədovun ötürməsini mahirəliyev qola çevirə bilmədi. İlçərdə Dinamo ara sıra hücumlar etsə də, bu kombinasiyalar tez bir zamanda nəticəsiz sonluqla bitirdi. İkinci hissə şey isə daha maraqlı keçdi. 47-ci dəqiqədə Nizamə Ocaqverdiyevin zərbəsi qapının yanından keçdi. 2 dəqiqə sonra Dinamonun kapitanı Paşaəliyev əlverişin imkanından istifadə edə bilmədi. Rauf Mehdiyev komandasını xilas etdi. 54-cü dəqiqədə isə Dinamo komandasının növbətə hücumu çox kəscin oldu. Lakin Paşa Əliyev 100% imkandan istifadə edə bilmədi. 56-cı dəqiqədə müdafiəçi İlham Qurbanov əllə oynadı və görüşün hakimi Azad Mütəllimov Bakıların qapısına 11 metrlik cəlmə zərbəsi təyin etdi. Faiq Çaparovun zərbəsi isə qapçı Nadir Şişirov geri qaytardı. Qələbə sonra Nadir Padrikvarasxelian zərbəsini dəf etdi. 70-ci dəqiqədə isə Nadir Şişirov İsmail Məmmədovun qüvvətli zərbəsini gözəl çıxışla dəf edərək həm publika, həm də komandası üçün yadda qalan xidmət göstərdi. 73-cü dəqiqədə Nadir Mahmud Qurbanovun zərbəsini dəf etdi. Şəmkirin hücumları Şişirovin isə qurtarışları davam edirdi. 74-cü dəqiqədə yenə İsmail Nadir Pandemindən qapçı qalib çıxdı. Oyunun sona etməsinə 10 dəqiqə qalmışsa, nəhayət ki, meydan sahibləri ikinci dəfə fərqləndilər. Mahmud Qurbanovun ötürməsindən sonra Vadrik Vratskelyan növbəsində ilk golünü vurdu. Başämkir komandası 3-turda əzəli rəqibi Dinamo-nu 2-0 hesabla məğlubiyyətə uğrattı.